Türkiye'nin koronavirüsün müalicesi ile bağlı hazırladığı vaksinin sınavı uğurla keçib. Ahar az haber verir ki, bu barədə danışan Türkiye Elm Qurumunun üzvü Profesör Ateş Qara vaksini ilk defa heyvanlar üzerinde sınaktan geçirdiklerini ve müsbət nəticə elde ettiklerini bildirib. Xoş xəbər, vaksin heyvanlar üzerinde uğurla sınaqdan keçirildi. İndi bu xəstəliyi müalicə edəcək, ya yox ona baxacağıq, Qara bildirib.